1 2 2 damcı bəst. Sizi tanış edim içdim su ilə. İçdim suyun adı Amkamin idi. Niyə bunu suya əlavə etdim? Baxın. Uzun illər onurğa problemləri ilə, sümük, oynaq problemləri ilə mənə müraciət edən xəstələr belə bir sual verirlər. Həkim, mədə bu xəstəliyin yaranmasına səbəb nədir? Mən deyirəm ki, bədənin susuzlaşması, yəni mineral maddələr mübadiləsinin pozulması. Və onlar mənə etiraz eddilər. Yox, yox, həkim, mən suyu çox içirəm. Gün ərzində 1 litr, 2 litr, bəlkə 3 litr su içirəm. Necə ola bilər ki, mən bu qədər su içdiyim halda mənim bədənim susuzlaşsın? Hə. Bizim içdiyimiz su ölü sayılır. Ölü su o deməkdir ki, onun tərkibində olan bütün minerallar artıq dağılmışdır. Kran suyu içə bilmərik. Bilirsiniz ki, natəmizdir. Qaynadılmış su isə ölü sudur. Çünki 100 dərəcə istilikdə suyun tərkibinin tamamı ilə məhv olur. Əlaj qalır filtərdən alınan suya. Bəli, filtərdən alınan sular təmizdir. Biz onu qaynatmadan arxayın istifadə edə bilərik, lakin o da ölüsüdür. Çünki təmizləndiyi zaman tərkibində olan bütün lazımlı maddələr dağır və beləliklə biz yenə bizə lazım olmayan suyu istifadə etməli oluruq dəsuyun əsas işi orqanizmi təmizləməkdir. Təmizlənməyə nə təmizlənir. Amma nəticədə nə baş verir? Bizə lazım olan bütün minerallar sümüklərdən, hüceyrələrdən yuyulub çıxarılır. Bu da sonradan sümüyün kövrəkləşməsinə, dişlərin tökülməsinə, saçın tökülməsinə, əzələ toxumasının əriməsinə gətirib çıxardır. Və biz də başlayırıq vitaminlər qəbul etməyə, minerallar qəbul etməyə, amma faydası olmur. Bax bu flakonda Suyu canlandıran 84 növlü mineral var. Bir stəkan suya 2 damcı əlavə etmək kifayət edir ki, bizə lazım olan mineralları su vasitəsilə qəbul edək. Bax, o zaman sümüklərimiz möhkəmlənəcək, maddələr mübadiləsi yaxşılaşacaq və orqanizm nəhayət ki, rahat nəfəs alacaq. Alka minenin əks göstəriciləri yoxdur. Sadəcə gün ərzində neçə dəfə su içsəniz, Alka-min-dən 2 damcı həmin suya atın için immunitet güclənəcək. Saçların tökülməsi azalacaq. Allergiik reaksiyalar azalacaq. Onkologiyadan uzaq olacağıq. Sümük əriməsindən uzaq olacağıq. Bizdə yaranan artıq çəki aradan götürüləcək.